Bu dəfə Mələk xanım Əyyubovanın evindən sizi salamlayırıq. Evimizin çox gözəl aurası var. Xalq artistinin hədiyələrlə zəngin evi evdəkilərə salamda. Bizə kim gəlirsə, hamı deyir ki, evin aurası çox belə rahatdır, çox yaxşıdır. Xanəndə ailəsi haqqında nələri etiraf etdi? Sən çox sualları Nicata ver, məni çox yormuyun, xahiş edirəm. O, gözəlliyinin sirrini açıqladı. Əməliyyatdan qorxuram, yəni mən nəyə görə əməliyyat eləməliyəm? Mələk xanım özü haqqında yazılan mahnını bəyənəcəkmi? Rəhmənlə deyirəm, sən səsləyirəm, yenə gözləyirəm. Bu həftə Xəzər TV-də izləməyi unutmayın.